Bir daha salam. Biz anamın kitab əsərinin məzmununu öyrənirdik. Birinci məclisin məzmununu öyrəndik. İndi ikinci məclis, yəni davam edirik dərsimizə. İkinci məclis yenə Rüstəm bəyin zal otağında vaq olur. Burada biz birinci məclisdə gördük ki, cəmiyyət-i xeyriyyə var və onun iclası səhər günü burada keçirilməlidir. İndi həmin cəmiyyət-i xeyriyyənin iclası yığışıblar. Xeyriyyə məclisinin üzvləridirlər. Yığışıblar, iclas edirlər və o da yadımızdadır ki, Gülbahar da burada qapı ağzında oturub öz o necə deyirlər namizədlərini dinləməli, baxmalı, birini seçib bəyənməli idi qardaşların dediyi şəxslərin. Demək baxaq. Rüstəm bəyin zal otağı, ortalıqda uzun stol, ətrafında sandalyalar, üstündə əyləşiblər cəmiyyət-i xeyriyyənin üzvləri. Yəni kimlər? Başdan Rüstəm bəy ki, cəmiyyət-i xeyriyyənin sədridir. Demək Rüstəm bəy cəmiyyət-i xeyriyyənin sədridir. Onun sağ tərəfində Zivar xanım, sol tərəfində Teymir bəy. Teymir bəy birinci dərsdə görmüşdü, o da o burada Zivar xanımla birlikdə gedən şəxsdir. Zivar xanım da Rüstəm bəyin həyat yoldaşıdır. Bundan savayı, bunlardan savayı əyləşiblər burada demək başqa kimlər? Mirzə Zeynal millətpərəstdir, çox millətpərəstdir. İndi görəcəyik, elə milli deyil, milli deyil, milli deyil deyir. Səlimə xanım müəllimədir. Aslan bəy, Rüstəm bəyin dediyi şəxs ki, bacısını ona ərə vermək istəyirdi. İsmailığa Münəvvər xanım, Səməd Vahid, Hüseyin Şahid, yanında məktəb şagirdi, fəsli. Hüseyin Şahid də Səməd Vahidin nümayəndəsi idi. Kənarda yerdə diz üstə əyləşiblər. Demək, bunlar əyləşiblər stolda və yerdə də əyləşiblər kimlər? İran tipli olanlar, belə deyək, İran tərəfdarları. Mirzə Məhəmməd Əli, Mirzə Baxşəli. Mirzə Baxşəli, Mirzə Məhəmməd Əlinin bacısının vermək istədiyi şəxsdir. Yanında bir məktəb şagirdi, Börklü. Qapının yanında, demək, Hüseyin Şahidin də yanında məktəb şagirdi var, başında fəs var, Türk papağı deyək. Mirzə Məhəmməd Əlinin də yanında bir məktəb şagirdi var, onun da yanında Börklü, yəni o müsəlman məktəbi oldu onun üçün. Qapının yanında 3-4 nəfər fəqir və qeyri adamlar ki, ayaq üstə durub icrasa tamış eləyirlər. Otağın küncündə, cəmaata görükməyən yerdə, pərdə dalında, Zəhrəbəyin və Gülbahar oturublar, məclisə nəzər eləyirlər. Üzvlərin hərəsinin qabağında bir vərək ağ kağız və qələm təraş var. Sədrin qabağında zəng var. Adamların çoxu papiros çəkir. Rüstəm bəy, qaspada zasedani abyavləyəm atkırıdım. Rüstəm bəy, rus dilində deyir ki, cənablar, icrasımızı açıq elan edirəm. Ağalar, icrası açıq elan edirəm. Bunu demək tərcümə kimi deyək. Mirzə Zeynal bayaq oxuduq o millətpərəst olan şəxs durur ayağı və yumruğunu silkəliyə silkəliyə acıqlı. Ağlar, ana dilindən başqa burada özgə dil danışmaq olmaz. Ana dili, ana dili, ana dili, türk dili, milli dil. Cəmaat da onu alqışlayır. Zivar xanım bu dəfə ayağa qalxaraq ne panimayı qaspada, şto za dekarstva, pust kto kakim yazıqom, luci vladiyet, natom i abyasnyayitsiya, Что же такое? Зибра ханым айға дұрып әрі үстелінді дейді ки, heç nə başa düşməyəm, bu nə demək, nə dəxil var onun, kim qoy, hansı dili yaxşı bilirsə, həmin dildə də danışsın. Ağlar başa düşməyəm, bu nə vəşirəkdə deyil, qoy, kim hansı dili daha yaxşı bilirsə, o dildə danışsın. Buna nə var ki? Mirzə Məhəmməd Əli acıqla, haqq buyurur Mirzə Zeynar, İslam məclisi hara, rus dili hara. Qalan üzvlərdən də bəzi deyir, eybi yoxdur, bəzi deyir, olmaz. Və hərə bir söz hələ hansı dildə iclasda, hansı dildə danışmaq barədə mübahisələr gedir. Axırı Rüstəm bəy zəngi çalardı ki, ağlar, mən təqib edirəm ki, hər kəs ki, mümkündür, müsəlmanca danışsın. Çünki burada rus dili bilməyənlər də var. O ki, birisi müsəlmanca heç danışmaq bilmir, onda dəxil çarə nədir ki, yəni kim, axır son qərar bu olur ki, kim hansı dildə istəyirsə, həmin dildə də danışsın. Mirzə Zeynal, xeyr Rüstəm bəy, birisi müsəlmanca bilmir. Mirzə Baxşəli Rüstəm bəyə bağışlayınız Rüstəm bəy. Birisi ki, müsəlmanca bilmir, dəxi bu məclisdə onun üzv olmağı nə haqqı? Zeybə xanım qaspada, qaq neziya rəsujdat, yey boğu, yey boğu. Cəmaat deyir, Allah xətrinə belə mühakimə eləməyək. Mirzə Zeynal yenə də durayqa ucadan dübarə təvəqə edirik. Sədr canaflarından ki, rusca danışmağı bilmərə qədəğan eləsin. Yenə səsküyü qalxır, yenə Rüstəm bəy zəngi çalır, cəmaat sakit olur. Baxın, icrasını demək olar ki, bir hissəsi hansı dili danışmaq ondan bahsəyə gedir. Rüstəm bəy Teymir bəy, xub Teymir bəy. Paviskada yazılan
vaprosları oxu, camaat eşitsin. Teymur bəy papkadan kağıt çıxardı. Demək, hansı məsələlər müzakirə olunacaq? Bu bizə lazımdır. Birin, bunlara baxaq. Əvvəlinci məsələ, baxın, bu şeylərə diqqət edin. Birinci məsələ, nə haqqında olacaq? İl hesabı təsdiqi məsələsi. İkinci məsələ. İkinci məsələ məktəb proqramı barədədir. Üçüncü məsələ acıların ərzi halı barəsində və dördüncü məsələ elmi ilahi dərsləri barəsində. Bunlar. Demək, icrasda 4 məsələ müzakirə olunacaq. Birinci illik hesabat, ikinci məktəb proqramı, üçüncü acıların vəziyyəti və dördüncü elmi ilahi dərsləri məktəblərdə elmi ilahi dərsləri. 4 məsələ müzakirə olunmalıdır. Rüstəm bəy Ağadur Həzərat il hesabı barəsində keçən zasedaniyada bir qədər razıçeyniyə oldu. Bu da o barədə dedi ki, Smetanın bir para punktlarında bir qədər təfavüt görsəndi və özgə cürdə ola bilməzdi. Səbəb bu ki, mədaxil oldu, məxaric oldu. Onun bəzi yerlərini biz məhz preblize tel no təyin etdik. Məsələn, biz ki deyirik, bal qonaqlığından gələcəkdə bu qədər mədaxil olacaq. Əlbəttə bu mədaxil biz yazdığımızdan ya bir qədər əski olacaq, ya artıq olacaq. Və məhz bu səbəbdən Smetada rədd bədəl əmələ gəlir ki, onu toşno düz götürmək mümkün deyil. Kimin bu barədə söz var, buyursun, Aslan bəy danışacaq. Aslan bəy durur ayağa. Baxın, demək Aslan bəy Gülbaharın necə deyirlər, birinci namizədi. Demək, Rüstəm bəy burada nədən danışır? Rüstəm bəy birinci məsələ haqqında. Rüstəm bəy məlumat verir ki, keçən iclasımızda bir qədər mübahisələr düşdü. Bu da ona görə ki, biz nəzərdə tuturuq. Nə üçünsə müəyyən qədər məbləğ nəzərdə tuturuq. Amma məsələ nə üçünsə deyir burada bal qonaqlığı. Demək qonaqlığı üçün pul ayrılır. Nəzərdə tuturuq ki, deyir, bu qədər pul olsun. Bizim də nəzərdə tutduğumuzdan ya artıq xərclənir, ya da əski xərclənir. Ona görə də onun düzgün götürmək ki, yəni bu qədər pul xərclənəcək, onu düzgün götürmək mümkün deyil. Bu barədə Aslan bəy danışacaq. Aslan bəyin adını işitən kimi Gülbahar diqqətdən baxır Aslan bəyə və heç belə deyil. Aslan bəy danışır indi. Heç belə deyil. Bağışlayasınız. Zakon bu sulu çayları tamamən predusmatret eləyibdir. Əgər Razneçeniyə elə bir sulu çayda oldu ki, onu mədaxil cərgəsində olan punktlar düz gətirmədi. O vədə Smetin nəsə burada Aslan bəy nə danışırsa, heç ilin axırında deyil, düz hesab düz gəlsin. Amma bizim Smetanın pakşiyonları o barədədir ki, biz naprimer təyin eləmişik. Acılara ildə 100 manat paylaya. Amma biz 100 manat əvəzinə paylamışıq. 109 manat 13 şahı 2 qəpik. Görürsünüz, burada bu rəqəmləri məhli gərkiyyatda saxmaq lazımdır. Acılara deyir, bal qonaqlığına deyil, getmir artıq pullar Rüstəm bəyin dediyi kimi. Artıq pullar gedib acılara. Acılara deyir, nəzərdə tutmuşuq 100 manat paylayaq, amma nə qədər paylamışıq? Deməli, əslində deyir, 100 manat paylamaq əvəzinə biz paylamışıq 109 manat 14 şahı 2 qəpik. 109 manat 14 şahı 2 qəpik. Cəmatın birincisi gülür, birincisi də çəpik çalır. Gülbahar neçə dəfə əsniyib, bərk yoxsa gəlir. Mirzə Məhəmmədəli və Mirzə Baxşəri başlarını buluyurlar. Demək, səbəb bu oldu. Deməli, Aslan bəy deyir ki, bu birinci məsələ barəsində, Rüstəm bəy deyir ki, biz ayırdığımız pulu düzgün xərcləmədik. Yəni, biz nəzərdə tuturuq ki, bal üçün, məsələn, bal qonaqlığı üçün bu qədər pul xərcləncək, amma ondan ya əski, ya da artıq olur. Ona görə illik ayrılan pul düz gəlmir. Amma Aslan bəy də etiraz edir ki, xeyr, acılara verdiyimiz pul artıq olur. 100 manat əvəzinə 109 manat 14 şahı 2 qəpik artıq xərcləmişik deyir. Və cəmaatdan da bəziləri gülür, Mirzə Baxşəli ilə Mirzə Məhəmmədəli də başlarını yerləyirlər. Rüstəm bəy zəngi çalır, dəxil bu barədə yenə söz danışan varsa desin, bir səs gəlmir, heç kim danışmır. Xub, Rüstəm bəy kağızları alır, ikinci məsələ. Demək, birinci məsələ bitdi bundan. Keçilər ikinci məsələ, məktəb proqramı barəsində məlumdur ki, keçən həftə revizyonlaya komissiya, Mirzə Zeynal təftiş komissiyası, revizyonlaya komissiya Rüstəm bəy deyir, Rutca deyir, Mirzə Zeynal da onun düzəldir səhvini ki, təftiş komissiyası. Keçən həftə təftiş komissiyası məktəb proqramı barəsində irad tutub ki, güya proqramlara necə ki, lazımdır, diqqət olunmur. Dərslər bir növ süz keçir və ikinci klasda, İkinci sinifdə Mirzə Baxşəli onu düzəldi.
İkinci sinifdə ədəbiyyat dərsləri nəhayət çətinləşib. Çətinləşmə o vaxtdan varım. Şeyh get-gedə nəhayət çətinləşir və bizim öz milli Azərbaycan dilimiz bir mərrə nəzərdən salınıb. Keçən zasedaniyada müəllim və cənablardan xahiş olunub ki, bu barədə cəmaatın arzusuna hörmət qoyuban məsələni mümkün dərəcədə nəzəri diqqətə alsınlar. Hüseyin Şahid cənabları danışmaq istəyir. Hüseyin Şahid, bu da deməli Hüseyin Şahid, Səməd Vahidin dostu, şair olan belə deyil. Deməli ikinci məsələ məktəb proqramları barəsindədir. Burada məlum oldu ki, nə? Rüstəm bəyin dediklərindən məlum oldu ki, ədəbiyyat dərsləri çətinləşib deyirlər. Deməli, keçən həftə məlum olur ki, təftiş komissiyası irad bildirib məktəb proqramları barədə ki, diqqət eləmirsiniz məktəb proqramına, dərslər süz keçir. İkinci sinifdə ədəbiyyat dərsləri çətinləşib və bizim öz dilimiz, Azərbaycan dilimiz nəzərdən salınıb. Və bu barədə cəmaatın arzusuna hörmət eləyib məsələni nəzərdə saxlamaq lazımdır. Hüseyin Şahid bu barədə danışacaq. Hüseyin Şahidin adını eşitdiyində Gülbahar yenə də başlayır ona qulaq verib, qulaq asmağa. Görəndə Hüseyin Şahid nə deyəcək? O da əlbəttə ki, türk dilində. Möhtərəm əzayi əncümən həzrətinə öz ixlasımı təqdim edib məktəbin ən ibtidasından bir səmmə izahat verməyi fərz və qərz bilib iltimas ediyorum əfəndim. Arkadaşlar, şimdi hepimiz görüş danışığında ancaq türk sözləri türk dilində danışır. Tanrımızın buyruğu ilə işte köyümüzdə torpağa borcunu ödəməkdən qaçacaq tək bir kişi olmaz. Onu hay cift sürərkən tər olaraq əlimizdən dökmüşüz yetər. Az əvvəl alçaqca bırakıp savuşduğumuz topraklar yeter. Hay ve ya düşmene savaşırken kan olarak damarımızdan akıtmışız yeter. Akıl irmez Tanrı hikmetleri ile evet. Yarın gaddar ve murdar elleri kafalarımızı ensemizden keserek bizi vahşet şeytanına kurban edecek zannediyorum efendim. Yeter. Az evvel alçakça bırakıp savuşduğumuz topraklar yeter. Bu da şairdir. Gülbahar və adamların çoxu əsnəyirlər. Demək, Hüseyin Şahidin danışdıqlarını bir şey başa düşmürlər. Ona görə əsnəyirlər. Evet, çocuklar, kadınlar, irkaklar, yeniler bu topraktan çıxıb yavuklusuna kovuşmuşdur. Qartlaşmış qolların ağac neyse, halbuki evet, bir tayfanın, Tatarın bir para punk, her neyse, ben de oxumaqda çətinlik çəkirəm. Burada indi okuduğu şiir var. İşte kelebekler kimi karlar düşüyor. Sanki bir nur iniyor her fidana. Lakin eğlence olurken Adana yavru çocuk üşüyor. Böyle bir de şiir söylüyor. Ağlar bu deyimin bu değil mi milli edebiyat? Bu değil mi milli Türk lisanı? Bakın der ağlar esil Türk dili budur. Milli dilimizde budur. Ağalar. Bu şagird uşak yanında gelen uşak şiir söylüyor. Bu milli edebiyat, milli Türk dilimiz, əsl Türk dilimiz budur deyəndə el çalan təkcə Səməd Vahiddir. Səməd Vahid burada çəpih çalır. Qalan cəmaatdan gülən də var, tək-tək çəpih çalan da var. Gülbahar da mürgülüyür öz işində. Çünki o Hüseyin Şahidin dediklərindən bir şey anlaya bilmir. Məktəb şagirdi başında fəs. İşte kəlebəklər kimi qarlar düşüyor. Sanki bir nur iniyor hep fidana. Her fidana. Lakin eğlence olurken Adana yavru çocuklar üşüyor. Mektepli şagird de bu şehri seslendirir. Bunların yanında gelen. Samet Vahit ve Hüseyin Şahid ellerini koyuyorlar hem şagirdin çiğnine. Cemaattan gülen çapı çalan da var. Zehra Bey'im Gülbahar'a. Kızım bu adamlar ne danışırlar? Gülbahar cevap vermiyor çünkü mürgülüyor. Demek Zehra Bey'im de bir şey başa düşmüyor. Ya da Gülbahar bir şey başa düşmüyor. Gülbahar da barda mürgülüyor. Mirzə Məhəmmədəli hirslən cəmaat. Avalım, hələ bizi baş salın görək, niyə çəpi çalırsınız? Rüstəm bəy kağızları aralayaraq bu arada ağlar. Qaldı ki məsələ, yəni bu məsələ də bitmiş oldu. Həll elədilər, qurtardılar. Qaldı ki məsələ. Biri elmi ilahi dərsləri barəsində, biri də acıların ərizəsi. Elmi ilahi barəsində uşaqların bir parasının ataları tərəfindən ərizə gəlib ki, məktəbin 3-cü sinifində müəllim cənabları ki, ibarət olsun Mirzə Baxşəli və mənim kiçik bəradərim Məhəmmədəlidən
oktyabr ayında Xusuf və Küsuf barəsində, yəni ayın və günün tutulmağı barəsində bir moizə başlayıblar ki, indi 4 ay olur ki, aman Küsuf və Xusuf dərsləri nəinki azalmır. Hələ bəlkə 6 ay da bundan sonra qurtarmayacaq. Deməli, baxaq indi burada 3-cü məsələ. Biri məsələnin 4-cü məsələ dərsində bu elmi ilahi dərsləri barəsində. Bir də deyir azların ərzəsi. 2 məsələmiz qalıb. Elmi ilahi barəsində deyir uşaqların ataları tərəfindən ərzə gəlibdir. Şikayət veriblər ki, oktyabr ayından küsuf xüsuf barəsində küsuf və küsuf xüsuf da günəşin və ayın tutulması barəsindədir. Başlayıb dedi dərs bitmək qutarmaq bilmir nə qədər bu barədə dərs olar. Hələ deyir 4 ay olar ki, deməli bu dərslər bitmir. Və azalmır deyir. Nəinki hələ bəlkə bundan sonra 6 ay sonra da qurtarmayacaq. Bu da bir şeydir demək olar. Deməli oktyabr ayında başlayıblar. Oktyabr ayında. 4 aydır ki, deməli küsub-küsub dərsləri hələ bitmir. Oktyabr ayında başlayıblarsa və 4 aydırsa bitmirsə, oktyabr, noyabr, dekabr, yanvar. Demək yanvar ayı onda hadisələr yanvar ayında baş verdiyini söyləmək buradan mümkün olar. 6 aydadır. Bundan sonra hələ qurtarmayacaq. Mirzə Baxşəli. Xeyr ağa, elə deyil. Əh buyurasınız. İndi dərslər məhz xüsub barəsindədir ki, 4 aydır oxunur. O ki, qaldı küsub dərsləri, bəli, həqdir. 1-6 ayda küsub dərsləri təhsil olunmalıdır. Deməli, 4 aydır xüsub dərsləri oxunur. Xüsub ayın tutulmasıdır. Sonra 1-6 ayda küsub dərsləri oxunacaq. O da günün tutulması barəsindədir. Günəşin və ayın tutulması barəsində olan dərslər. Rüstəm bəy Mirzə Baxşəliyə zəng çala-çala. Cənab Mirzə, məni bağışlayasınız, xahiş edirəm, sözümü qurtarmamış, sözümü kəsməyəsiniz. Bəli, heç şey yoxdur. Danışmaq istəyirsə, izahat verirsiniz. Amma xahiş olunur, bəyanatınızı müxtəsər söyləyəsiniz. Mirzə Baxşəli durur ayağı, bəlində bir yekə dəridən cildi, köhnə müsəlman kitabı, Gülbahar diqqətlə qulağı asır. Mirzə Baxşəliyə. Demə, indi növbə çatdı Mirzə Baxşəliyə, Mirzə Baxşəli Durrayğa. Əzai Giramdan üzr istəyirəm ki, Zeyldə məruzəyim, hər nəsə, bu da, bunun dediklərindən də bir şey anlamaq mümkün deyil. Çünki bunun dedikləri də demək olar ki, fars dilindədir. Mirzə Həsən xan, Nəcmülü Mülk, Hacı Nəcmülü Mülk, kimlər? Cəmatdan və üzvlərdən çoxu mürgülüyür. Zəhrəbayın və Gülbahar da mürgülüyürlər bu arada. Mirzə Baxşəli. Mirzə Məhəmməd Əliyə deyir ki, buyur, ağa, növbət sizindir. Mirzə Baxşəli demək bu qədər danışandan sonra növbə keçir Mirzə Baxşəliyə. O danışandan sonra növbə Mirzə Məhəmməd Əliyə keçir. O da durur ayağa, fəsli, nozdəhüm, dərbəyani, küsuf və xüsuf, yəni ayın və günün tutulmağı. Zirvə xanım Yavaça Rüstəm bəyə. Nelziyal ni sakratit reçi aratorov. Natiklərin nitqini ixtisar etmək olmazmı? Soruşur Rüstəm bəydən. Yəni, yoruldu artıq bezib. Mirzə Məhəmməd Əli, əhval ki, kövkəblərə ariz ola haman övzada ki, bir-birinə nisbətləri var. Deməli, bu elə bir bunları dərk keçir. Nə təri, ulduzlardan zaddan danışa-danışa ki, necə olur bu günəşin ayın tutulması baş verir. Bu barədə danışmaz deyil. Teymur bəy. Mənim qanacağıma görə bu qədər təfsil verməyin lüzumu yoxdur. Mirzə Məhəmməd Əli hirsli və ucadan necə yəni lüzumu yoxdur? Cəmaatin içində danışıq düşür. Birincisi deyir, lüzumu yoxdur. Bir parası deyir, qoy sözünü desin. Məktəb şagirdi başında papaq, küsuf, yəni afitab, giriftəgi, ol halət, əski, qəmər, miyani, afitab, hayl, başət və s. Mirzə Baxşəli, Mirzə Məhəmməd Əli əllərini qoyurlar həmin şagirdin çiyninə. Uşaq da başlayır, Bismillahirrahmanirrahim, Rəbbəna atina fid dünya. Və Rüstəm bəy zəngi çalır. Ağlar azayı məclis xarş edir ki, bəyanatı tam edək və dəxil danışmağa ixtiyar verməyək. Kim buna razıdır, dursun ayağa. Üzvülər tamamən deyil. Rüstəm bəy deyir ki, yəni artıq icrası yekun bəsdir, daha bu qədər qulaq asmayaq. Hər kəsdir, kim razıda ayağa dursunlar, hamı durur ayağa. Mirzə Məhəmməd Əli başını bulya-bulya gedir, oturur yerində və bir neçə dəfə deyir. Necə lüzumu yoxdur? Rüstəm bəy zəngi çalır və bir kağız alır əlinə. Cəmaat xahiş olunur, acıların ərzələrini qulaq verəsiniz. Demək, acıların məsələsi əslində üçüncü məsələ idi, amma bu üçüncü məsələ olmur. Bu, demək,
Dördüncü bu məsələyə baxılır. Sırada üçüncü idi, ama dördüncü olarak bu məsələyə baxılır. Ərzə Müsəlman Cəmiyyəti Xeyriyyəsindən Məşədi Cəfər Usta Mehdi oğlu tərəfindən. Ərzədə yazılıb ki, mən qoca və şikəst adamam və 12 nəfər külfətim var. Yomiyyə çörəyinə möhtacıq. Cəmiyyəti Xeyriyyədən 5-10 manat çörək pulu istəyirik ki, nə qədər canımız sağdırsa duacı olaq. Demək, bir ərzə gəlib acılardan birinin tərəfindən. Ərzədə yazıb ki, mən Məşədi Cəfər Usta Mehdi oğlu tərəfindən. Ərzə daxil olub ki, qocayam, şikəstəm, 12 nəfər külfətim var. Və xahiş edirəm 5-10 manat bizə çörək pulu versin ki, biz də onlara duacı olaq. Haman ərzə sahibi Məşədi Cəfər yeriyir cəmaatın içində və ağlaya-ağlaya pul istəyir. Rüstəm bəy ağlar, bu barədə söz olan danışsın. Teymir bəy, mən elə bilirəm ki, cəmiyyət-i xeyriyyə bu məsələyə indi əl vura bilməz. Səbəb budur ki, keçən iclasda acıların ərzələrinə kifayət verilmədi. Və verilməməyinin də səbəbi budur ki, cəmiyyətin sandığında olan pulları Zapasnoy fonda qoymaq söhbəti ortalığa qoyulubdur. Rüstəm bəy, belə olan surətdə acıların ərzələrini bugünkü məclisdə müzakirəyə qoymaq olmayacaq. Demək, görəcəkləri iş bir dənə bəlkə də bu olardı ki, pul toplanıb kiməsə bir aca köməkləsinlər, lakin göründüyü kimi o məsələyə baxılmır. Yəni, məsələyə baxılmır. Niyə görə baxılmır? Çünki səbəb budur ki, pul yoxdur. Fondda pul yoxdur. Fondda qoyun pulu olmadığına görə baxılmayacaq deyil. Üzvlərin də bir neçəsi xeyir olmayacaq, bir neçəsi gərək müzakirəyə qoyulsun. Biri deyir müzakirə eləyək, biri deyir eləməyək. Rüstəm bəy zəngi çalır. Ağlar, acıların ərzələrinə bugün kifayət vermək istəyənlər dursunlar ayağa. Durur ayağa Zeyvar xanım və Münəvvər xanım. Dururlar ki, bu ərzəyə bax, nə barədə, yəni ərzə barədə münasibət bildirsinlər. Rüstəm bəy Teymir bəy ilə pıçıldaşandan sonra cəmaat, demək Teymir bəy ilə öz aralarında pıçıldaşlar, görək bu məsələyi necə həll edəsinlər və pıçıldaşandan sonra durur ayağa, deyir ki, cəmaat, Cəmiyyət-i Xeyriyyə belə qərara qoydu ki, acıların ərzəsi mövcubincə acıların halını yoxlamaq və onların həqiqətdə möhtac olmaqlarını təhqid eləməkdən ötürü əlahiddə komissiya təyin olunsun. Və bu səbəbdən həmin məsələnin müzakirəsi bundan sonraki icasa qalmağı qərar verildi. Görsünmək məsələyə necə həll edirlər? Deyirlər ki, komissiya yaradaq, gedək baxaq görək, onlar doğrudan da acılarmı, onların həqiqətən də çörək puluna ehtiyacları varmı? Bunu müəyyən edəndən sonra növbəti iclasda bu məsələyə baxar. Özü də görsün necə komissiya, əlahiddə komissiya təyin etmək barədə. Acılar ağlaşırlar, Zeyvər xanım durur gedir, Məşədi Cəfərə bir gümüş pul verir. Zeyvər xanım gedəndə Məşədi Cəfərə bir dənə gümüş pul, 20 qəpik deyək də verir gedir. Zeyvər xanım, doğrusu mənim bu kişiyə yazığım gəlir. Kakoy on jalki, innavırnoyu qalodnoy. Zeyba xanım deyir ki, mənə de bu kişiyə yazım gəlir, o nə qədər zavallıdır, yəqin ki, doğrudan da acdır deyir. Bu arada qapıda görsənirlər Rüstəm bəyin çobanları, yəni Qəmbər, Qurban və Qəmbər, Qurban və Zaman. Qurbanı və Zamanın hərəsinin bir əlində uzun çomaq var, bir əlində dəsmal bağlaması var, Zaman köbut çoban səsli. Buradadır mı o mal həkimi? Cəmaat üzünü çöndərir çobanları tərəf. Demək, dünənki icrasda gələn şəxs, hansı ki Aslan bəy demişdi, sabah gələrsiz. O indi, həmin adamlar, çobanlar indi gəliblər. Qəmbər zamana, ədə, heyvan, ədəbli danış. Ağlardan ayıbdır, Qəmbər zamana deyir. Rüstəm bəy Qəmbərə, Qəmbər, biraz dayanın, məclis qutarsın, sonra danışarıq. Üzünü Aslan bəyə tutur, yavaşca. Aslan bəy, bu bizim sərkarımızdır. O ikisi də qonşu çobanlardandır. Dünən gəlmişlər, deyirlər ki, qoyunlara bir azar düşüb. Cəmiyyət dağılandan sonra bir qədər ayaq saxla, bəlkə bunlara bir dava deyəsən. Aslan bəy, yaxşı qalarım. Deyir, deməli, Aslan bəy bildik ki, mala kimi olmağa hazırlaşırdı. Ona görə bu iş onun üzərinə düşür. Qurban, acıların ağlamağına diqqət salır və deyir, qurban, abalam, niyə ağlayırsınız? Məşəd Cəfər, ay qardaş, valla acıq, 3 gündə dilimizə çörək dəymir. Bunu eşitəndən sonra Qəmbər, Qurban və Zaman bağlamanın birini açırlar və 3 nəfər acıların hərəsində bir çörək və çörək üstə yağ qoyub verirlər. Görürsünüz, bu çobanlar cəmiyyətin
xeyriyyə cəmiyyətinin üzvlərinin hələ əlahiddə komissiya yaradıb bunların məsələsinə baxacaqlarını bir an içində həll elədilər. Ərəsinə bir çörək, bir də üstünə kəreyağı qoyub verdilər. Acılar çobanları, ay qardaşlar, Allah sizə kömək olsun. Allah atanıza rəhmət eləsin. Zaman nuşi can olsun. Qardaşlar, doyunca yeyin. Doymasanız yenə verərik. Cəmiyyət durur ayağa və acıların yeməsinə tamış eləyir. Hamı təəccüb eləyir. Gülbahar da diqqət ilə baxır çobanlara. Rüstəm bəy, qaspada zasidani ablyavyayı zakritom. Rüstəm bəy deyir ki, ağlar yığıncağı bağlı elan eləyirəm. Cəmiyyət əl-ələ verib, istəyir çıxa gedə və sonra yenə qayıdıb acıları tamış eləyirlər. Xanımlar da qabaqca bir-biri ilə öpüşür və sonra hazırlaşırlar çıxmağa. Hamının nəzəri çobanların acılara çörək verməyindədir. Demək, təəccüb eləyirlər, özləri də məhətlər qalırlar ki, çobanlar bir dəqiqədə acıların məsələsində, bunların yəni iki dəfədə, iki cizası təhlil eləyə bilmədiyi məsələni çobanlar bir andaca həll elədilər. Yəni, acılara nə lazımdır? Yazıqlar acılar, çörək lazımdır. Çobanlar da bunu verdilər. Rüstəm bəy, qəmbər, qəmbər, yaxına gəl sözünü de. Qəmbər qurban və zaman gəlir qabağa Aslan bəyin yanına. Görə indi bunların sözləri necə deyəcəklər? Aslan bəyinə söhbətlərinə diqqət eləyək. Aslan bəy, yəqin ki, qoyunlarda yara görsənir. Qəmbər, bəli, yaralananı da olur. Amma yaranın dilini biz bilirik. Yaranın dilini biz bilmirik. Qara nöyt sürtən kimi yaxşı olur. Amma qızdırmanın çarəsini bilmirik. Üzvlər çobanların danışığına qulaq verir. Aslan bəy, bir qədər fikirdən sonra, yaxşı, bir mənə deyin görüm, qoyunun yarasını siz dezinfeksiya eləyirsinizmi? Baxın, dezinfeksiya. Yazıq çoban nə bilsin, dezinfeksiya nədir? Onlar bu sözün mənasını başa düşə bilmirlər. Qəmbər, qanmadı həkim ağa. Qurban başa düşmədik, qurbanın olun. Zaman ona sözlü başına dolanır. Cəmaat gülüşür, Aslan bəy. Bir mənə deyin görüm, qoyunlar yaralananda onun temperaturasını ölçürsüz mü? Çobanlar nə bilsin, temperatura nədir? Qəmbər, qanmadı həkim ağa. Başa düşmədik, qurban olun. Ona sözlü başına dolanır. Cəmaat yenə gülüşür. Qurban, həkim ağa, yarayla sənin işin yoxdur. Yaranın dilini biz özümüz bilirik. Keçən həftə qumral kərə qoyunu canavar yaralamışdı. Bax, yarası belə kalafa kimi idi. Qara nöyü sürtdük, iki gündə yaxşı oldu. Cəmaat və Gülbahar diqqət ilə bunlara qulaq asırlar. Burada çobanların çox maraqlı, gözəl dili var. Bayaqki dillərdən cəmiyyətin üzvlərinin o ziyalıların danışığına baxın, bir də indi çobanın danışığına diqqət edin. Bənövüş qara üzlü canavar 2 həftə bundan qabaq yaralamışdı. Onu da qara nöyətdən yaxşı elədik. Keçən gün Hacı Əmrah gelin sürüsündən sarı əbrəş qoyunu yenə canavar dağıtmışdı. Ona da qara nöyət sürtdülər. Sənin yarayla işin yoxdur, bilirik, sən yaxşı həkimsən. Sən bu şoqərib qızdırmaya bir dava ver. Ya bizə bir məsləhətli söz de. Bir də sənə ant verirəm Allaha. Bizlə elə danış ki, başa düşək. Yoxsa biz çöldə böyümüş çobanıq. Sən bir dava ver, qoyun qızdırmadan ölməsin. Odur bir ayın içində bizim sürüdən 20 qoyun qızdırmadan qırıldı. Sarı kərə dünən bizim sürüdən qızdırıb öldü. Zaman gelin sürüsündən dünən yox, irəlki gün bir qara bənövüş, bir də sarı qara yüz azarladı və murdar oldu. Ada zaman niyə dinmirsən Aslan bəyə? Sən bu qızdırmaya bizə bir dava ver, yoxsa belə getsə evimiz yıxılar. Görürsünüz, çox maraqlı, yəni əsil ana dilində maraqlı, gözəl sözlər çobanlar söyləyirlər. Aslan bəy Rüstəm bəyə əl verib gedir və çobanlara deyir. Yaxşı, gələrsiniz, resept yazaram, resept sözünün mənasıdır. Görürsünüz, demək çobanlarla Aslan bəyin mal həkimi deyək, bir-birinin dilini başa düşə bilmirlər. Çobanlar məhətdə qalıb, bilmirlər nə eləsinlər, cəmaat tam başlayır gülə-gülə dağılmağa. Otaqda qalır Rüstəm bəy, Mirzə Məhəmməd Əli, Səməd Vahid. Bunlar üçü də yavıqlaşırlar Gülbaharın yanına. Rüstəm bəy, üçü də indi gəlir ki, görsünlər Gülbahar kimi bəyənib. Rüstəm bəy, hey bacım, gördün Aslan bəy nə yaxşı danışır? Mirzə Məhəmməd Əli narazı başını buluyor. Gülbahar, xeyr, dadaş. Zəhrəbəyim Gülbahara, ay qız, Aslan bəy danışanda sən yoxlamışdı. Maşallah, yaxşı danışdı. Zəhrəbəyim ana yazıq da oğlunun xətrinə dəyməsin deyə. Rüstəm bəy çəkilir kənara. Səməd Vahid gəlir qabağa, Səməd Vahid. Gülbahar, gördün mü Hüseyin Şahid nə gözəl əşar söylədi, yəni nə gözəl şeir söylədi? Gülbahar bərk gülür. Buna baxıb Mirzə Məhəmməd Əli də gülür.
Səməd Vahid də çəkilir kənara və Gülbahar gülməkdən sakit olub deyir. Qardaşlarım, valla, sözün doğrusu bu ki, cəmaat çobanların danışığından sıvay mən bir söz başa düşmədim. Çıxır gedir içəri otağa, Rüstəm bəy gəlib durur Zəhra bəyimin qabağında və acıqla deyir, ana, dəxi bundan sonra qızını kimə istəyirsən ver, mənim dəxi işim yoxdur. Mirzə Məhəmməd Ali Rüstəm bəyə, söz yox ki, Aslan bəy kimi əxməklərə getməkdənsə Gülbaharın evdə qalmağı məsləhətdir. Rüstəm bəy, çox ucadan Mirzə Məhəmməd, axmaq-axmaq danışma. Mirzə Məhəmməd Ali dedi, danışacağım. Səməd Vahid də ucadan, ədəbsizlər, əvət, ədəbsizlər. Üçü də bir-birinə çox hirslə baxa-baxa çıxıb gedirlər. Zəhra bəyim tez dur ayağa və oğlanlarının dalınca yalvara-yalvara Zəhra bəyim. Sizə gəlin qada bala mənə gəlsin, ay balalarım, savaşmayın. Qoltundan bayazını çıxarıb, qalxızır yuxarı, oğlanları uzaqlaşıb, yoxlandan sonra qayıdıb oturur yerində. Bayazını yenə qoyur qoltuq cibinə və dərin fikrə gedir. Və pərdə salınır. İkinci məclis bununla tamamlanır. Üçüncü məclis üçün biz də üçüncü video dərsimizi hazırlayarıq. Hələlik bu qədər.